1800. iller. Görün məni niyə tutmusan, ha? Artıq gedə bilmirəm, nə istəyirsən məndən? Nə istəyəcəm? Səndəki xəzinəni. Nə xəzinə? Məndə xəzinə zad yoxdur. Özü bu türkülüyə qoyma. Bütün qəsəbə keyfiyyətsiz su içməkdən qırılır. Bircə sənə heç nə olmur. Çünki sənin xəzinən var. Düzdür, düzdür, mənim xəzinəm var. Mənim xəzinəm var. Amma mən o xəzinəni sizinlə paylaşa bilmərəm. Neysə, həyatınla vidalaş. Yox, öldürmə məni. Öldürmə məni, xahiş edirəm. Xəzinəni yeri deyəcəm. Xəzinəni sizinlə paylaşacaq, söz verirəm. Bax, burada. Bax, mənim sağlamlığımın sirri bu bulaqdır. Doğrudan da bu su xəzinəymiş. Gördün, mən dedim axı sənə. Mən sənə dedim ki, mən sənə xəzinənin yerini göstərəcəm. Gördün? Və həmin gündən sonra hər kəs bu xəzinədən istifadə eləməyə başladı. Qax suyu illərdən bəri tükənməyən xəzinə.